Guterres yazdığı mektubunda bildirib ki, İran, Libya, Nigeria, Kongo, Somali, Cənubi Sudan, Mərkəzi Afrika, Zimbabwe, San Tomé ve Prinsipi ülkeleri Birleşmiş Milletler Teşkilatına üzvlük hakkını ödemediklerine göre qurumun baş məclisində rəy vermə hüququndan məhrum edilməlidir. Bildirilir ki, İranın Birleşmiş Milletler Teşkilatına borcu 16 milyon dollardan çoxdur. Birleşmiş Milletler Teşkilatı nizamnaməsinin 19-cu maddəsinə əsasən 2 ildən artıq üzvlük hakkını ödəməyən hər bir ölkə ümumi məcmədə rəy vermə hüququndan məhrum edilir. Məsələyə təpki verən İran Xarici İşlər Nazirliyinin sözcüsü Səid Xətibzadə bəyanət yayaraq, ölkəsinin Birləşmiş Millətlər Təşkilatına üzvlük haqqını vaxtında ödəməməsinin səbəbini Amerikanın İran banklarına qarşı təhrimlərlə bağlı olduğunu açıqlayıb. İran hökuməti son illər Amerikanın ölkəmizə qarşı birtərəfli təhrimlərindən irəli gələn məhdudiyyətlərə baxmayaraq, həmişə az sayda mövcud olan pul köçürmə kanallarından faydalanaraq Birləşmiş Millətlər Təşkilatına üzvlük haqqını ödəyib. Cari ildə isə həmin kanalların Amerika tərəfindən bağlanmasını nəzərə alaraq, İran pul köçürmə Təşkilat tərəfindən daha etibarlı bir kanalın təqdim olunması üçün uzun müddət Birləşmiş Millətlər Təşkilatı xəzinədarlığı ilə danışıqlar aparmaqla məşğul olub, deyə İran Xarici İşlər Nazirliyinin sözcüsü Səid Xətibzadə bəyan edib.